14 ve 15 oyun tarihlerini ehade edecek məlum evden çıkma qadağasına göre bir gün evvelden paytaxta güclü sıxılıb ve kilometrelerce uzanan tıxaclar müşahidə olunmağa başladı. Maddi imkanı olanlar veya regionda yaxınları olanlar bölgelerin yolunu tuttular. Ötən həftə olan qadağa ile bu həftəki qadağa arasında isə ciddi bir fərq var idi. Qapanma olacaq rayon ve şəhərlərə Kürdəmir ve İsmaili da daxil edilib. Şimal, qərb ve qərb istiqamətində olan rayonlara getmək üçün mütləq bu adı çəkilən yerlərdən keçməlisən. Karantin postlarının bağlanmasına dəqiqələr qalsa da bölgeler istiqamətində avtomobil axını davam edirdi. Baxın, bu avtomobili də geri qaytardılar. Müvafiq icazəsi olmadığı üçün. O maşını orada saxlamasın, çıxsın oradan, yolu bağlayın. Qeydiyyatı. Qomuzdan rayonu yoldaşınızdır. Abi. İki günlük qadağadan, evdə qalmaqdan xilas olmaq isə hər kəsə nəsib olmadı. Müvafiq icazəsi olmayan xeyli sayda avtomobil paytaxt istiqamətində geri qaytarıldı. Paytaxta tərəf yönelənlər isə şanslarını sonuncu dəfə yoxlamaq üçün telefona sarıldı. Bəlkə olar, bəlkə alınar ümidilə. Bəli, artık son dəqiqələrdir. Yolda tək tük avtomobillər gözə dəyir. Polislər isə gözə dəymir. Sanki qasırğa öncəsi sakitliyi insana xatırladı. Şəhərdə bir sükut var. Ötən həftəki özünü təcriddən nə sakinlər, nə də ki polislər üzü ağ çıxa bilmədi. Mənzil kommunal təsarifat birlikləri binaların həyətinə hər ehtimala qarşı ehtiyat zibil qabıları qoydular. Budur, artıq saatlar 00:15-i göstərir. Hələ də evinə getmək istəyib də dayanacaqda qalan insanlar gözə dəyir. Həyəcanlı baxışlarla hər gördükləri avtomobilə əl edirlər. Bəlkə onları mənzil başına çatdırarlar deyə. Görəsən, bu həftəki karantin imtahanının nəticəsi necə olacaq? Fikirlərinizi şərhlər bölməsinə yazın.